Salam, hər vaxtınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi. Bəli, bu bizi verilişində mən Rəşad Tərlanoğlu, yeni efirlərinizin, ekranlarınızın qonağıyıq və təbii ki, bu bizi söyləyəcək dəyərli qonaqlarımla birlikdə. Əziz tamaşaçılarımız, ITV1 kanalında yayımlanan verilişləri canlı olaraq izləmək istəyirsinizsə, sadəcə YouTube portalından ITV1 kanalına abunə olmağınız kifayət edəcək və təbii ki, verilişlər canlı yayımlanan vaxtı sizə bildiriş gələcəkdir. Əziz tamaşaçılarımız, vaxt itirmədən dəyərli qonaqlarımızı studiyamıza dəvət etmək istəyirəm. Söz, yazar, şair, Namiq Məmmədov. Xoş gəlmişsiniz Namiq müəllim, buyurun, əyləşin. Və digər qonağımızı da dəvət etmək istəyirəm. Bir çox mahnıların müəllifi. Deyərdim ki, əsərlərini bir çox məşhurlar tərəfindən ifa olunub. Bəstəkar, müğənni, Elnur, Nuri. Xoş gəlmişsiniz. Digər qonağımızı da dəvət edirəm, amma o musiqi ilə daxil olacaq studiyamıza. Müğənni Elona Elen gəlir. Təbii ki, bu bizi söyləməyə. Bilmədim, gülə bilmədim.
məhəbbətimi Yuqarıdır, yuqarıdır qərib axşamlar Ah, qərib axşamlar, qərib axşamlar Sevgimizin ilkanıdır qərib axşamlar İlk görüş yeri məhəbbətimi Yuqarıdır, yuqarıdır qərib axşamlar Çox sağ ol, təşəkkür edirəm. O gözəl, iyi fançı. Mən təşəkkür edirəm. Doğrudan da Elen, bax, bir sual verəcəm. Bax, bu pozitivliyi, bu gülərüzlüyü, bax, bu səndə hardan qaynaqlanır? Necə olur ki, bax, bu cürünə pozitiv girirsən, ona görə səni çox adam istəyir, bilirsiniz nə? İzləyici kitləsi yığmışsınız siz. Rəşad bəy, ilk əvvəl salamlayıram, xoş gördük sizləri. Ekran qarşısında əyləşən qonaqlarımızda salamlayıram, qonaqlarımızda salamlayıram, xoş gördük deyirik. Ümumiyyətlə, mən pozitiv birisiyəm. Hərdən arada olur ki, qəmli notlara da batıram. Amma çalışıram ki, belə şən əhval ruhiyyədə olur. Bəli, hər zaman biz səni pozitiv görmüşük. Bax, bu cürünə sevirik. Elona Elini biz pozitiv bir xanım kimi sevirik. Təşəkkürümü bildirəm. Elnur bəy, buyurun, tamaşaçılarımızı salamlayın sizdən. Mən də ilk növbədə izləyicilərimizi salamlayıram. Çünki onlar... Olmasa, yəni biz o qədər də gözdə görünməliyik. İzləyicilərimi salamlayıram hər zaman olduğu kimi və təşəkkür edirəm sonra sənin özünə və gözəl layihən üçün. Dəyərli qonaqlarımızı salamlayıram, xoş gəlib, safa gətiriblər. Elnur, sənə də bir sual verəcəm. Bəs sən necə olur ki, bu cürünə qaşqa bağlısan, bu cürünə ağrıyanıb oturursan, bax, bu nədir, bunun sirri nədir? Bunun sirri yoxdur. Şənlən, tamaşaçı bax. Bunun simamdır, görünən simamdır. Sirri yoxdur bunun. Aha, təşəkkür edirəm. İnşallah irəliləyən dəqiqələrdə o gözəl ifalarından birlikdə, hamımız birlikdə oynayacaq. Buyur, Namik bəy. Mən də salamlayıram. Qonaqlarımızı da sizə də inşallah. Bizi ekran vasitəsində izləyən dostlarımızı, tanışlarımızı. Allah razı olsun, dəstək üçün çox sağ olun. İnşallah biz də hansı ilə millətimizin... Qəlbini oxşadı, biz də şeirdən, qəzəldən deyərik inşallah. İnşallah, irəliyən dəqiqələrdə sizə şeirlər alacaq. Yaxşı olar inşallah. Namik, səndə necə şeirlərin pozitiv bir şeirlərdir, yoxsa biraz duyğulu, əziz? Məndə hər bir mövzuda var inşallah. Aha, hər mövzuda şeirləriniz var. Ən çox, bax, belə deyim də, hansı mövzuya toxunursan şeirlərində? Şeirləri yazmaqdan ötürü insan gələk o həmən anı yaşayak, o şeiri yazasın. Bax, mən hər verilişdə söyləyirəm, şairlər olur mənim verilişimin qonağı, mən hər zaman söyləyirəm. Bax, Elin, məndə şeir yazmaq alınmır. Neynəsəm də alındıra bilmərəm ki, mən də bir götürüm, bir kuplet şeir yazam. Amma sizdə necə olur ki, bax, şeir yazırsınız, o duyğular, o hisslər, haradan qaynaqlı, onlar necə olur sizdə?
sən necə deyib, elə bil ki, hər bir insana Allah Tala bir verici verir. O da bədahiyyətdən gələn bir şeydir, o insanın içində, ürəyində olan bir şeydir. Yəni, sən bacardığını mən bacara bilmərəm, mən bacardığımı sən bacara bilmərsən. İndi qurban olduğum hər yer bir yol göstərir, bizə də inşallah bir balaca qələm alıb ki, biz də ürək sözlərimizi biləyəcək. Onda sən elə bax, mikrofon da səndə, o qələmə aldığın şiirdən bir parça, heç olmasa bir yaşat da o şiirlə bizi burada. Mən məhərəmli ayındayım inşallah, Allah hamıya kömək olsun. Mən dinə aid bir beyt yazmışam, istəyərdim ki, inşallah onu deyəm. Aha, buyur, səsləndir şiirini. Həcə gedənlər, məşədə gedənlər, hər biri inşallah Allah qəbul eləsin, getməyənlərə nəzib olsun. Hər bir ziyarətin yəni başlanğıcı namazdan başlayırıq da inşallah. Mən də namaza aid bir balaca. Aha, buyur. Burada bir şey inşallah. Buyur, səsləndir. Tanrıdan bəxş olunan bizlərə sərvətdir namaz. Həm Peyğəmbərə, həm İslama hörmətdir namaz. Rəbbim buyurub bizlərə vacib namazı, qibləyə gəl alaraq dur ayağa dəs namazı. Deyir qəlb evini imam ilə əgər eyləsən tarazı, qəlbinə xəlq olunan ən böyük neymətdir namaz. Tanrıdan bəxş olunan bizlərə sərvətdir namaz. Həm Peyğəmbərə, həm İslama hörmətdir namaz. İmam Həsən gördü nələr, İmam Hüseyn gördü nələr, İmam Həsən gördü nələr və Hüseyn gördü nələr, İmam Həsən verdi şəhadət, içərək bil ki zəhər, İslamın yolunda şəhid olub 72 nəfər. Bu cür ağır səhnə ilə bizlərə ibrətdir namaz, həm Peyğəmbərə, həm İslama hörmətdir namaz. Mühəmməd İbni Əli bəndəsiyik, sərvəriyik, Mühəmməd İbni Əli bəndəsiyik, sərvəriyik. Biz namaz qılmırıqsa söylə onun bəsnəyik. Biz Mehdi ağamızın sərvəriyik, əsgəriyik. Bizi xəlq eyləyən Allaha itayətdir namaz. Tanrıdan bəxş olunan bizlərə sərvətdir namaz. Həm Peyğəmbərə, həm İslama hörmətdir namaz. Allahdan varmı yaxın, söylə sənin dostun ola. Allahdan varmı yaxın, söylə sənin dostun ola. O dostla yaxın ol ki, gəl səninlə çıxsın yola. Elə bir rəğbəti var, görsən əgər gözün dolar. İnsanı günahlarından xalis edən ən böyük neymətdir namaz. Tanrıdan bəxş olunan bizlərə sərvətdir namaz. Həm Peyğəmbərə, həm İslama hörmətdir namaz. Çox sağ olun, Amin. Doğrudan da bu şiirində də sənin ürək döyüntülərini hiss etdik. Sən bildiyimə qədər hələ kitab bir müəllifi deyilsiniz. Xeyr. İlk yazdığınız şiirdən danışaq. Necə oldu, bax, bu şiiri yazmağa həvəs yarandı sizdə və ilk yazdığınız şiir hansı mövzuda olub, adı nə olub? Bu barədə də tamaşaçılarımızı bildirərdiniz. Mən ilk mövzum, ilk barədə birinci dəfə şiir yazdığım ataya da olub. Sizdə özür istəyirəm, vaxtı zətan etirmişik. Allah rəhmət eləsin. Allah cəmi atalara rəhmət eləsin, inşallah qalanlara can sağlığı versin. Bu gördüyüm bir şeyləri yazmışdım atama aid. Atam rəhmətə gedəndən sonra nəyi gördüm, həyatda nəyi yaşadım, onu qələmə almışdım. O da inşallah birazdan Allahın izniyle deyək inşallah. İlərləyən dəqiqələrdə bəli, şiirləri dinləyəcək. Elnur, bax, sənin ifaların da özünə məxsus ifaların var. Amma belə də deyərdim, bax, sənin o bəstələrin var ki, hansı ki gözəl bəstəkarsan, kimlər tərəfindən ifa olunub, onlar barədə, o yazdığın əsərlər deyərdim, möhrün vurduğun əsərlər barəsində danış. Suala keçməmişdən qardaşımıza təşəkkür edirəm gözəl qəzəl üçün. Çox gözəl qəzəldir, duyğulu deməzdim. Olanları, həqiqətləri cümləyə salıb, hecalayıb və gözəl bir şeir alıb. Buna görə də təşəkkür edirəm. Təbii ki, təşəkkürümüzü bildiririk. Qaldı bizim mövzuya. Təbii ki, axarı ilə gedir inşallah. Var, bir neçə əsərlər var. Davam etməkdədir. Bir-ikisinin adını qeyd edərəm, amma hamısını etməyə yəni vaxt çatmaz da. Əsərlərimiz var, məsəl üçün bizim gözəl rəmzimiz olan Azərbaycan bayrağı adlı əsərimiz var. Azərbaycan əməkdar artisti Babək Niftəliyev oxuyub. İki əsərdir. Ondan sonra indi marş stilində bir əsər var. Onu da inşallah xalq artistimiz Samir Cəfərov oxuyacaq, belə.
Ondan sonra digər mahnılar da var. Yəni pillə-pillə aşağı gəlir. Ad sayını baxımından deyirəm. Yəni hamısını saymağa burada verilişimizin vaxtından gedir. Zamanımız olmaz. Təşəkkürümü bildirirəm və bir daha qeyd edim ki, əziz tamaşaçılarımız verilişimizə canlı bağlanmaq istəyirsinizsə, həm əlaqə nömrələri görürsünüz ekranda və təbii ki, SMS-lərinizi də yazın. Bir saat ərzində biz də sizin SMS nömrələrini, SMS-lərinizi daha doğrusu oxumağa çalışacağıq. Təşəkkür edirəm hər birinizə. Elin, səndə nə yeniliklər var? Hansı yeniliklərlə gəlmişsən bu gün bu bizi söyləməyə? Yeniliklər çoxdur, Rəşad. Amma bu gün söyləmək istəmirəm. Bilirsiniz ki, mən eləmədiyim işi söyləmirəm. Onu bilirik. Sən də bu xəsiyyətindən qaçanı qutardı. Bax, niyə? İndi tamaşaçı bilmək istəyir. Mən də onu da qısa deyim. Bir iş birliyimiz olacaq inşallah. Yeni bir mahnı üzərində. İşləyəcək. Yəqin ki, sürpriz olaraq hansısa bir konsertə saxlayacaq. Yox, adını çəkmirik də, yəni onun materialın adı çəkilmir. Aydın, təşəkkür. Hansı bir janrdır, nədir, bilinmir. Sadəcə olaraq gözləmək lazımdır. Elnuru, bir ifa eşidə bilərik səndən. Əlbəttə, gözəl bir əsər səsləndirmək istəyirəm. İlk dəfə olaraq bunu mahnının özünü tanıtdıran şəxs olub. Xalq artisti bu da İlqar Muradov ilk dəfə ifa eləyib. Onu da salamlayıram. Bəli, salamlayırıq və buyur. Və ikinci mənim ifam. Buyur, səhnə sənə.
Çox sağ ol, təşəkkür edirəm Elnur. Bu mahnının sözləri musiqisi barəsində. Bu bəstəkar mahnısıdır. Bəstəkar mahnısıdır. Amma sözləri musiqisin. Təşəkkür edirəm. O gözəl doğrudan bəli, ürəyi qoyursan, ifa etdiyin musiqilərdə ürək döyüntülərini hiss etmək olur. Təşəkkür edirəm həqiqətən də. Deyərdim ki, İlqar Muradovdan sonra ikinci ürək qoyulan bir mahnı təşəkkürümü bildirirəm. Əziz tamaşaçılarımız, istərdim ki, verilişimizin baş sponsoru haqqında biraz məlumat verin. Verilişimizin, bu bizi verilişinin baş sponsoru Murad Uşaq və Əyləncə Mərkəzidir. Qeyd edim ki, istirahətin tək ünvanı məhz Murad Uşaq və Əyləncə Mərkəzidir. Böyük bir akustikada məhz siz körpə balalarınızı da aparıb orada əylənə bilərsiniz, gözəl vaxt keçirə bilərsiniz. Təşəkkürümü bildirirəm, təbii ki, rəhbərliyə, Elçin bəyə təşəkkürümü bildirirəm. İndi isə qısa bir reklamlara ayrılırıq. Reklamlardan sonra yenə birlikdə olacağıq. Reklamlar. Hələ də toyunuzu harda edəcəyinizi düşünürsünüz? Hələ də qərar verməmisiniz? Elə isə Rast Plazaya gəlmədən qərar verməyin. 450 nəfərlik möhtəşəm zalımızla həm siz, həm də qonaqlarınız unudulmaz bir gün yaşayacaqlar. Şar və zər yağışı, kran çəkilişi, toyunuzu daha da rəngarəng edəcək. Gəlin maşını və məşhur müğənnilərin toyunuza dəvət olunması Rast Plaza tərəfindən hədiyə olunur. Rast Plaza, hədiyə edin subaylarınıza. Xoş gördük, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Hər həftənin cümə günü saat 16:00-da. Məktəbli həyatı verilişi, mən Nəbiyeva Humay və həmkarım. Mən Vüsal Ayazlının təqdimatında ekranlarınızın qonağı olacağım. Həm təmiz arzulu günləri, məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız gün. Salam, xoş gördük hər birinizi, əziz və hörmətli tamaşaçılar, ITV izləyiciləri. Mən sizin hər birinizi salamlayıram. Hər həftənin bazar günü saat 18:00-da mən Royal Muradlının təqdimatında Ayşıq verilişini izləməyi unutmayın. Ayşığında gönlümü verdim, ayşığında mən səni gördüm, ayşığında gönlümü verdim, ayşığında. Salam, dəyərli televiziya tamaşaçılarım. Mən Ülviyyə Zülfüqarovanın təqdimatında hər həftənin bazar ertəsi saat 16:00-da zamanın tələbində görüşəcəyik. Bugünkü gündə zamanın bizdən nələr tələb etdiyini bilmək istəyirsinizsə, verilişimizi izləməyi unutmayın. Tam da zamanında gəldin, hazırdım bebeğim ben sana. Tam zamanıydı teninə dokunmanın, hazırdım. Hörmətli tamaşaçılar, hər həftənin 4-cü və bazar günləri saat 16:00-da mən Gənrə Şəmmət qızın təqdimatında qızı səslər verilişinə baxmağı unutma. Hörmətli tamaşaçılar, hər həftənin bazar günü axşam saat 19:30-da mən Nizami Kəlbəcərlinin təqdimatında ITV 1 kanalında yayımlanan Keçmişdən gələcəyə verilişini izləməyi qaçırmayın. Verilişdə klassik bəstəkarlarımızın əsərləri, aşıq musiqilərimiz, muğamlarımız, folklorumuz, opera sənətimizdən nümunələr sizlərin bir daha ekranlarına gələcək və bir-birindən gözəl, çox dəyərli sənətkarlarımız canlı efirdə sizlərin görüşünə gələcək. Əziz tamaşaçılar, hər bazar saat 19:30-da verilişimizə baxmağı qaçırmayın. Sizlərə vurğunam mən, bəzəyini şərəfə qədər. Hoş gördük, dəyərli televiziya tamaşaçıları. Hər həftənin şənbə günü saat
16.00'da Mən Aynur Ulduz Emirovanın təqdimatında hər şey sizin üçün. Problemləriniz varsa, kədərinizi, sevinizin sipsinə bölüşə bilərsiniz. Buyurun, gələ bilərsiniz. Hörmətli tamaşaçılar, hər həftənin çərşənbə axşamı saat 16.00'da mən Möminə Şəxvələt qızının təqdimatında cəmiyyətin psixologiyası verilişinə sizi baxmağa dəvət edirəm. Əziz ITV1 kanalının dəyərli izləyiciləri, istedadını göstər bir yarışmasının iştirakçıları artıq seçildi. Quliyev Murad, müğənnim, Nağiyev Səbuhi, müğənnim, Quliyev Fərid, şair, Quliyev Həsən, müğənnim, Musayeva Rəhimə, müğənnim, Günəşova Pərvanə, müğənnim, Əkbərova Ayşə, rəqqasə, Zeynalov Elmar, müğənnim, Qıdayeva Fatimə, şairə, İbrahimov Fərid, rəqqas. Bu iştirakçıların hər hansı birini bəyəndinizsə, adını, soyadını yazıb 055-749-61-90 nömrəsini WhatsApp-ına göndərin. Yalnız bir nömrədən bir dəfə səs vermək mümkündür. Bilin ki, qalibi siz seçirsiniz. Seçin və qalib edin. Tamaşaçılar, hər həftənin şənbə günü saat 18.00'da mən Əhməd Pərvizoğlu və həmkarım. Mən Şahnaz Əmraslanovun təqdimatında şovbiz verilişini izləməyi unutmayın. Şu aləmdə baş verən hadisələr, qalmaqalları bizdən alın. Çox maraqlı olacaq, qaçırtmayın. Hələ elə. Bəli, əziz tamaşaçılarımız, reklamlar bitdi. Biz də verilişimizə qaldığımız yerdən davam edirik. Bəli, Elin, nəsə sözüm var, buyur. Buyur, bu bizi söyləyə biləcəyimi biz bugün? Əlbəttə ki, həmişəki kimi, bəli, bu bizi. Bəli, təşəkkürümü bildirirəm, çox sağ ol. Namik, istərdim bir dənə də şiir səsləndirəsən, çünki doğrudan da tamaşaçıların istəyidir sən o şiirlərini dinləmək. Çox sağ olsunlar, Allah razı olsun. Şeir yazmaq deyəndə ki, elə bir mövzuda yazsan, o mövzu xoş olanda insanın özünə də xoş gəlir. Amma elə bir mövzuda yazsan, o ağırlığı biz özümüz, hamıdan birinci biz özümüz daşıyırıq onu. Hacı, mən aniyyət bir şeir yazmışam. Onu yazmamışdan qabaq bir düşüncə gəldi ki, yaxşılara can qurmam. Amma nankor övladlar var ki, onları görsən belə bir şeir əmələ gəlir. Ananın qədrini bilməyir çoxu, atır anasın qocalar evinə. Bu sözüm hamıya aid deyil heç. Oğul var anasın edir başdacı. Budur Allahdan eləsini arzum. Həyatda görməsin nə dərd, nə acı. Mən Namik bunları aldım qələmə. Dedim çoxlarına nəsiyyət olar. Ölsəm başdaşıma yazın bu şeiri. Bəzi oğlanlara vəsiyyət olar. Bəzi oğlanlara vəsiyyət olar. Çox sağ olun, Allah razı olsun. Namik, təşəkkürümü bildirirəm. Namik, sənin bu şeirlərində deyərdim də, ümumiyyətlə, sən bəstəkarlara müraciət eləmişsənmi? Xeyr, məndə yəni elə bir imkan olmayıb. Yəni, bəstəkarlar, sən özünü yəni, tanıtdırmalısan, mən elə gəlir ki, səni görməlidirlər. Bəstəkarlar da sənə müraciət etməlidir ki, yəni hansısa bir şeirinə musiqi bəstələnsin. Yəni, çox gözəl şeirlər, elin, necədir? Mütləqdir ki, şeirlərinə İlk şeirindən, dini şeirdən məlum oldu ki, qələmi də güclüdür, ürəyi də böyükdür. Yəni ki, ürəyindən axan qələminə toxunur, qələm də öz vasitəsilə yazır.
Bəllidir ki, gözəl şeirlər yazır. İstərdir ki, yenə davamlı şəkildə olsun və tez-tez efirlərdə görsənsin ki, yəni ki, şeirlərin qədrini bilən sənətkarlar var. Bəli. Böyük sənətkar, hansı ki, bəstəkarlar var, öz axtardıqlarını tapa bilmirlər. Bu günləri çox şeir yazırlar. Amma inan ki, çox sadələşdirilmiş sözlərdir, bayağı sözlərdir, hansı ki, o sözləri balaca uşaqlarda gedə-gedə yolda deyir. Amma şeir bundan ibarət deyil. Şeiri yazan ədəbiyyatçı olmalıdır, ədəbiyyatdan anlayışı olmalıdır. Hamı yazır bir dənə usluqda. Bizim təkcə anamız yoxdur, qardaşımız da var, bacımız da var, ata da var, təbiyyətimiz var, insanlar var, kütlər var. O qədər Allah bizim üçün neymətlər qoyub ki, hamısından yazmaq lazımdır. Yəqin ki, inşallah kitabınızda olar və belə gözəl mövzularda yer alar o şeylər. Namiq, sənin deyərdim də bu yaradıcılığında dəstək üçün kimdir? Mənə dəstək olan yalnız və yalnız qorxum Allah. Yəni, təbirdə bilən o deyə yazdığını da, amma belə, qabağa çəkmək barədə heç kim. Mənə dəstəkçi olmayıb. Bundan sonra inşallah. İnşallah, bəli, burada bəstəkarımız əyləşib. Allah razı olsun. Elnur Nuriyə əyləşib burada. İnşallah o gözəl şiirlərinə, musiqilər də bəstələnər. Təbii ki, şiirlərin qəzetlərdə də çıxar. İnşallah kitabında da köməklik, dəstəklik göstərilərsiniz. Allah razı olsun. Təşəkkürümü bildirirəm. Elen, bir ifa istəyirəm. Bir kəlmə deyil. Bir kəlmə deyil, amma ifa mütləq istəyəcək. Bəli, var olsun ürəyi. Var olsun, qələmi iti olsun deyirik. Əlbəttə ki, dəstək olaraq ilk öncə doğru vurğulayır. Göydə Allahın olsun, həmişə dəstəyin olsun, yanında olsun. Yerdə də ki, yaxşı insanlar, yaxşı dostlar var. Bəli. İnşallah Rəşad müəllim başda olmaqla biz də yanınızda lazım olaraq. Lazım qədər dəstək. Sən yazarsan, Elnur müəllim bəstələyər, mən oxuyaram. Mən də bu təqdimatını aparam. Rəşad da işıqlandırar. Bundan gözəl. Bəli. Bu günlər gəldiniz verilişə, biz tanıyırız. Mikrofonla. Sabah digər verilişdə olarsınız, yəni onlar da tanıyar, kütlə tanıyar. Onun üçün də lazımdır, vacibdir ki, qaynayıb qarışmaq və eyni zamanda az da olsa sosial şəbəkələrdə, efirlərdə görünmək lazımdır. Bu günləri ən böyük reklam bunu tələb edir ki, görsənmək lazımdır. Xalq da tanısın, sənətkarlar da tanısın ki, müraciət edə bilsin və təbii ki, efirlərimiz də görsünlər, vaxtı-vaxtında çağırış edə bilsinlər. Bəli, Elenin dediyi kimi, bax, mən bilirdim Namiq bugün məhz studiyamızın qonağı olacaq və təbii ki, sizləri də dəvət eləməyim heç də təsadüfi deyil. Bəstəkarımız burada, müğənnimiz burada və aparıcı da burada. İnşallah gözəl sənə o şeirlər. Yazar da burada. Bəli, yazar da burada. Gözəl şeirlərinə təbii ki, mahnılar bəstələnər və işıqlandırarıq. Elin, ifa gəlsin mi səndən? Böyük məmnuniyyətlə. Böyük məmnuniyyətlə. Bunda studiya sizindir. Buyurun, o gözəl ifanı səsləndirin.
eşq olsun. Təşəkkür edirəm Elin. Çox sağ ol. Mən təşəkkür edirəm. Bir daha verilişimizin sponsoru haqqında məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Murad Uşaq və Əyləncə Mərkəzidir. Həftənin bazar günü saat 19:00-da məhz O Mənəm verilişi də Murad və Uşaq və Əyləncə Mərkəzində olacaq. Təbii ki, sənətini sevən sənətkarlarla birlikdə Respublikanın xalq və əməkdar artistləri məhz sizlər üçün O Mənəm söyləyəcək, hər birinizi gözləyirik orada. Və Namik, istərdim bir şeir parçası da verilişimizin sonlarına yaxınlaşırıq, amma istərdim bir şeirdə səsləndirəsən. Allah razı olsun, inşallah niyə də olmasın deyərik. Mən siz birinci başlayanda dediniz ilk şeiriniz, mən Atiye ait demişdim, inşallah həmən şeirlə də inşallah bitirək. Aha, buyurun. Bitməsin, davamı olsun inşallah deyək. Verdin qəmi mənə, qəm məni yandırdı həyat. Verdin qəmi mənə, qəm məni yandırdı həyat. Ümid etdim şəmə mən, şəm məni yandırdı həyat. O qədər bağlı idim dərdə qəmə matəmə mən. O qədər bağlı idim dərdə qəmə matəmə mən. Niyə tərs oldu bu matəm məni yandırdı həyat. Dedilər axirətdə cəhənnəmdə yanacaqsan. Dedilər axirətdə cəhənnəmdə yanacaqsan. Belə dünyada cəhənnəm məni yandırdı həyat. Bu da talih yazımdır qəmlə dolum mən. Bu da talih yazımdır qəmlə dolum mən. Bir gül tək baxçada yanıb solum mən. Bir yaxın olmadı şərik olum mən. Dərdini qəmini bölə bilmədim. Atasız dünyada nələr görmüşəm. Bu fani dünyanı hədər görmüşəm. Nə qədər şad gün var hər kədər görmüşəm. Kədərin eşqi ilə isinə bilmədim. Atasız bu həyat mənə oldu dərd qubar. Namiqəm təsəlli yenə anam var. Gözümlə yaş axar, yaxar axar. Gözümün yaşını silə bilmədim. Gözümün yaşını silə bilmədim. Minnətdaram. Çalışağın valideynlərimizin qədrini vaxtında biləyin inşallah. Təşəkkür edirəm. Allah razı olsun. Minnətdaram Namiq, inşallah uğurlar hər zaman sənin Allah razı olsun, uğurların bol olsun. Minnətdaram və inşallah hər zaman efirlərimizdə sizi gözləyirik, gözəl şeirlərinlə, gözəl o ürək döyüntülərinlə birlikdə. Bəli, dəyərli qonaqlarım, bizə ayrılan efir vaxtı sona çatdı. İstərdim, Elnur, buyur, sən də öz sözünü de, bugünkü təəssüratlarını, bu bizi söyləyə bildiyimi, yoxsa yox? Gözəl verilişdir, bu sənin verilişdən ümumiyyətlə hamısı gözəldir. Mən bir şey demək istəyirəm, mütləqdir ki, bu. Çox aparcılar görmüşük. Var yenə də, olacaq da, təbii ki. Amma hər kəsin öz sahəsi üzərində peşəkar olmağı vacibdir. Sənin bu aparcılığın mən gördüyüm aparcılardan birincidir. Təşəkkürümü bildirirəm, çox sağ olayım. Elə mən də tamaşaçılarımıza demək istəyirəm ki, bəli, bu bizi O Mənəm verilişində o da onlardır. Təşəkkür. Rəşad, hər zaman olduğu kimi verilişin rəngarəng gözəldir. Qonaqların da olduğu kimi yenə gözəldir. Şair qardaşımız bu günləri gözəl bir təəssürat bəxş elədi mənə. Ümumiyyət, nədənsə ikinci verilişində sənin mən belə şairlə üzləşirəm. Keçən verilişdə də o iştirak elədi. Orada da bir qardaş var idi, adını unutmuşam. Çox gözəl şeir söylədi. Qayıt gəl adlı şeirinə məni doyuqlandırdı. Bu gün də üç şeirinə üstündə yəni, çox təsir bağışladı. Təşəkkür edirəm. Artı davamlı olsun. Və təbii ki, Elin, təşəkkürümü bildirirəm. Bizim daimi yanımızda olan, bizimlə bərabər, istər ev şənliyi olsun, istər efirlər olsun, fərqi yoxdur. Hər zaman bir, bizimlə. Bir elanı da deyim ki, son zamanlar, yəni ki, bizim ifalarımızı bəyənib, bizi duetimizi istəyirlər. İnşallah, yəni ki, bu da sizin verilişlərdə, şov verilişində eksklüziv olaraq elə bizim verilişimizdə O Mənəm söyləyərsiniz öz duyetlərinizlə birlikdə. Təşəkkür edirəm. Elin, buyur. Sən də təəssüratlarını öyrənək. Gizli saxlı heç bir şey qoymadı Elnur Nuri. Bəli, bugün eksklüziv olaraq sənin verilişində açıqlama verdi. Sağ olsun deyirəm. Mənim verilişimə gəlib və sir saxlayasınız. Bu mümkün alası bir şey deyil. Dedim axı, mənə məxsus olan mənim mənliyim ondadır ki, özəlliyimi, yəni saxlayıram, o işi çıxardıb, sonra deyirəm ki, bəli, bu bizik. Elnur öncədən dedi ki, bu bizik. Elnurun dedikləri ilə şərikəm, sən çox gözəl deməzdim, çox super bir aparıcısam.
Hər dəfə bizləri dəvət edirsən. Artıq biz bu kanalın bir ailə üzvünə çevrilmişik. Bizi üçün doğmadır. ITV 1 kanalı rəhbərliyi başda olmaqla hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun. Biz də sizlərin yanındayıq. Siz də bizlərin yanında təşəkkür olun. Təşəkkür edirəm. Gənc yazarımıza, qardaşımıza uğurlar diləyirik. Sağ olsunlar. Özümlə Elnura da uğurlar diləyirəm. Bəli, aparıcılar içində yek olan, tək olan sənsən. Təşəkkürümü bildirirəm. Çox sağ ol Elen. Təşəkkürümü, minnətdarlığımı bildirirəm və təbii ki, deyərdim ki, ITV 1 ailəsinə yeni bir isim daxil oldu. Namiq, təşəkkür edirəm. Artıq sən də ITV 1 ailəsinin bir üzvüsən. Allah razı olsun. Mən sizin kanala da, rəhbərliyə də, sizə də şəxsən minnətdarlığımı bildirirəm. Allah razı olsun. Allah daima sizi hidayət eləsin inşallah. Xanım müğənnimizə də, qardaşımıza da səslərinə qüvvət. İnşallah gələcəkdə nailiyyətləri daha da bol olsun inşallah. Çox sağ ol. Təşəkkürümü bildirirəm. Minnətdaram. Bəli, əziz tamaşaçılarımız, bizə ayrılan efir vaxtı burada sona çatdı. Biz gedirik. Bugünlük gedirik ki, gələn həftə yenə gələk, bu bizi söyləyək. Bəli, o mənən verilişi bazar günü saat 19:00-da Murad Uşaq və Əyləncə Mərkəzində sənətini sevən sənətkarlarla birlikdə bəli, o mənəm söyləyəcəyik və verilişimizin baş sponsoru Murad Uşaq və Əyləncə Mərkəzidir. Təşəkkürümü bildirirəm hər birinizə, qızıl dəyərli vaxtınızı ayırıb bizə baxdınız. Sağ olun, sağlıqla qalın və təbii ki, Elnur Nuridən bir gözəl ifa gələcək sonluqda. Buyurun.